Ey vətən oğlu düşün, bil ki sənindir bu vətən. Sabahın həm bugünün, həm dünənindir bu vətən. Sənin öz dövlətin, öz millətin, öz cəddin var. Vətən uğrunda ölənlər ölümündən doğular. Biz vətən məcnunu, el aşığı, sülh əsgəriyik. Biz vətən naminə ölsək, dirilərdən biriyik. Mənim öz ulduzumu bağrına basmış hilalım. Dedi öndər yönü bayraqdakı üç rəngdən alım. Sən bu gül bayrağın altında məramınca yaşa. Qoyma düşmən nəfəsindən ona çirkab bulaşa. Sənin öz bayrağının kölgəsi cənnətdir sənə. Günəş hər gün doğurancaq içimizdən vətənə.